Bu il onlar ilk dəfədir ki, doğum günlərində yaxınlarından uzaqdadılar. Əzizləri vətən müharibəsinin aslanlarının məzarını çələnglə bəzəyir, qəbirdaşlarını silir, səliqəli olmasına xüsusi diqqət yetirirlər. Onlar qardaşına, oğluna, həyat yoldaşına aylardır göstərə bilmədikləri qayğını göstərməyə çalışırlar. Məzarını bu cür bəzəməklə, doğum günlərində qəbrini qucaqlamaqla. Bugün Sumqayıt Şəhidlər Xiyabanında da onların doğum günü idi. 1991-ci ilin mayın 16-sında Laçın rayonu Dəhyan kəndində doğulub, Sumqayıtda böyüyən şəhid Abbaslı Elgün kimi. Elgün Abbaslı 27 sentyabr 2020-ci ildə başlayan vətən müharibəsində iştirak edərək Cəbrayılın, Füzulinin, Zəngilanın, Qubadlının və Laçının azad edilməsi uğrunda gedən döyüşlərdə vuruşaraq yaralıları döyüş meydanından çıxarıb. Noyabr ayının əvvəllərindən başlayan Şuşa döyüşlərində də iştirak edən Elgün Abbaslı 10 noyabr 2020-ci ildə Şuşa istiqamətində döyüş tapşırığını yerinə yetirərkən şəhid olub. Azərbaycan tarixinin ən həssas dövrüdür, ən parlaq bir dövrüdür. Bu parlaq səhifəni şəhidlərimiz qanı ilə yazdı. Onlar həm dünyada əzizdir, xalqımızın hamısının, hər bir vətəndaşımızın ürəyində onların xüsusi yeri var. Eyni zamanda onlar Allah yanında əzizdir. Şəhidlər 70 nəfər öz qohumlarından şəfaət edəcək. Şəhidlər cənnətə daxil olanda peyğəmbərlər onlara hörmət əlaməti olaraq ayağa qalxacaq. Görün, nə uca bir məqamdır, nə yüksək rütbədir. Hər bir insan ölümü dadacaq. Gəlimli, gedimli dünyadır. Bir halda ki, biz dünyamızı onsuz da dəyişəcək. Amma şəhidlik zirvəsinə ucalmaq nə xoş o insanların halına ki, belə bir məqama çatdılar. Həmişə mən elə onunla fəxr eləmişəm, körpəlikdən. Çox hamıya arzulamışam ki, hamının nəylə evlad olsun körpəlikdən. Hiç bilmirdim ki, gəlib belə olar. Elə həmişə mən fəxr eləmişəm onunla. Bugün də bizim bura toplaşanın səbəbkarı 10-30 ili tamam olur, yaşı ilə bağlı toplaşmışıq. Mən nə arzu edərdim? Bütün şəhid analarına, atalarına səbir diləyirəm. Bizim övladlarımız xalqımızın yolunda, torpağımızın yolunda. Yolunda get, vətən yolunda get. Allah hamısına rəhmət etsin. Şəhid ailələrində səbir diləyirəm. Bu, bunlar elə belə getmir. Bunlar torpaqları azad edir düşməndən. İşqalçılıqdan azad edir. Mən bugün də fəxr edirəm ki, mənim oğlum bizim ailə üçün, vətən üçün üzərinə düşən öz borcunu yerinə yetirir. Allah hamısına rəhmət eləsin. Allah şəhid ailələrinə səbir versin. Bir söz var, şəhidlər ölməz və həmişə qəlbimizdə yaşayıb və şəhidlərimiz həmişə də yaşayacaq və çalışaq onları unutmayaq və unutturmayaq. Çünki bugünkü gündə, yenə deyirəm, işğal olmuş torpaqlarımıza qayıtmağımızın səbəbkarı Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Ali Baş Komandamız və onun rəhbərliyi ordumuzun sayəsində 30 ildən sonra biz o torpaqlarımıza qədəm bastıq. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm, yaralı qazilərimizə şəfa diləyirəm. Allah ordumuzu, xalqımızı və millətimizi qorusun. Həmişə qələbə bizimdir, bizim də olacaqdır.